gördü sizleri, əziz televiziya tamaşaçıları. ATV1 kanalının uşaqdan böyüyə verilişi bugün Azərbaycanımızın qərb bölgəsinə səyahət edir. Mütərəm Prezidentimiz İlham Əliyev cənablarının dediyi kimi, qərb bölgəsinin paytaxtı olan Şəmkirin Bayramlı kəndinə qonaq gəlmişik. Bayramlıya gəlməkdə məqsədimiz isə az sonra biləcəksiniz. Hamımızın sevimlisi, Əngəlsiz Düşüncə Sağlam İnkişafa Yardım İctimai Birliyinin sədri, qəlbi kəpənək qanadları qədər zərif olan, kəpənəyin saldığı yol şeirlər kitabının müəllifi gənc şairəmiz, prezident təqaüdçüsü, Boçya Paralimpiya idman oyunlarında Respublikamızı təmsil edib, gözəl nailiyyətlər qazanan Mətanət xanımın görüşünə gəlmişik. Və Mətanətin əziz xələf dostlarını onun üçün sürpriz gətirmişəm. Mətanətin əziz dostları Elşən Qasımov, Mehraç Dünyamaliyev, Orhan Paşalı, Tanoğlan Sadıqov və əziz, dəyərli dostu Tariyel Vəliyev və gözəl müğənnimiz, gözəl xanım Xədicə Sultan Mətanətin qonağı olacaq. Bugün mənim çox əziz, çox dəyərli qonaqlarım var. Mədəniyyət işçiləri, çox dəyərli dostlarım, Tariyel müəllim, Rəfiqə xanım, Xədicə xanım, eləcə də uzun illərin dostları. Çox məni məmnun eləmişsiniz, şad eləmişsiniz. Hər zaman siz gələsiniz, eviniz, qapınız, üzünüzə açıq. Dəyərli izləyicilərimiz, gördüyünüz bu gənclərimiz fiziki məhdudiyyətli olsalar da çox yüksək, çox gözəl qabiliyyətə malikdirlər. Bunların xüsusi istedadı var. Orxan Paşalı, Mehdaç, Mətanət Qüdsü, Elşən Qasımov, dəyərlimiz Xanoğlan Sadiq. Bunlarla görüş bir gün davam etsə də, aylarla, illərlə görüşsək uşaqlardan biz qorunarız. Tanrının bir tərəfdən kəsib, bir tərəfdən açdığı qapılar. Bugün çox gözəl bir gün yaşadıq. Çox gözəl. Məni axtar boş otaqda, yoluna kölgə çıxanda. Soyumuş küsküdə bir qız sənə hiddətlə baxanda, məni axtar darxanda. Soyumuş küsküdə bir qız sənə hiddətlə baxanda, məni axtar darxanda. Çıxmaram necə sözündən, səni alam yer üzündən. Çəkərəm adı səmaya, öpərəm məni gözündən. Çıxmaram zincə sözündən, səni alam yer üzündən. Çəkərəm adı səmaya, öpərəm məni gözündən. Paşalı Mətanət Qüdsü. Afərin uşaqlar, afərin. Ben
limanın gemileri demir aldı. Gidecek benim gözyaşlarımı kim gördü, kim bilecek o. Al gözümden yaşları gün gelir kurutursun. Yaz bunu bir kenara gidersen. Dedim insafa geller, dedim ona değme değme. Dedim insafa geller, kanım ona değme değme. Küsemeyden yoruldum, yandı canım yara değme. Küsemeyden yoruldum, yandı canım yara değme. Değme değme değme. Sevmeden yoruldum, yalnız alım yara değme. Sevmeden yoruldum, yalnız alım yara değme. Mekane, rica etsek bir şey yiyip ayrıca. Azıcık mutlu aramı mısın? Senin yazan faaliyet kazanım. Beni yar gözlemedi. Məni yar gözləmədi, verdi qərar öz başına. Öz əli ilə özünə qazdı məzar öz başına. Söylədim əkmə çınarı, bəhəri yoxdur onu. O məhəbbət bağına əkdi çınar öz başına. Kim açar o qapını, gəl ki fələk bağlarsa, cəh dedi çox qapıya, saldı açar öz başına. Söylədim vaxtı deyil, dərmə əcəl bəhrəsini. Dözmədi çal bəhəri, etdi yubar öz başına. Gecə gördüm, yuxuda qövr elədi yarələrim. Əllərim tellərimə çəkdi tumar öz başına. Qaçım icranım əlindən. Hanı bir öylə məkan, yine hicran arada oldu hasar öz başına. Görmə son mənzilə gəl böylə tədarik, yalnız sən yubandın, sən yubandın deyəsən, getdi qatar öz başına. Güzel. İnsan deyiləm, indi bunu anlamışam mən. Eşq adlı buluddan süzülən bir yağışam mən. Şıltaq yağışam mən. Xədicə Sultandan da bir ifa alaq. Bu dağlarda qar olmaz, meyve olmaz, dar olmaz. Bu dağlarda qar olmaz, meyve olmaz, dar olmaz. Mən bir gözəli sevmişəm, ondan gözəl. Yeah.
Yaşadan biz mehriban aileyi
çok mehriban aileyi gelin nasar diye güler. Biz mehriban aileyi çok mehriban aileyi gelin dostlar diye güler.